O bununla Ermənistan üçün bildirir ki, Şuşa Türk şəhəridir, amma eyni zamanda Azərbaycan adına da mesaj verir ki, Hadrut Ermənilərin çoxluq təşkil etdiyi yerdir və onlar bura qayıtmalıdır. Politoloq düşünür ki, Azərbaycan heç bir halda bu erməni aventurasına uymayacaq. Hadrotun onların nəzarətində olmaması erməniləri çox narahat edir. Amma aydın məsələdir ki, Azərbaycan bu aventuraya getməyəcək. Təbii ki, erməni nə isə etiraf edirsə, onun arxasında xislət yalan durur. Cümşid Nuriyevin fikrincə bu kimi açıqlamalar Paşinyanın şəxsi fikrinin məhsulu deyil. Şimaldan verilən tapşırıqda inanmıram ki Paşinyan öz başına bu təkliflə çıxış etsin. O kifayət qədər uzaq görən, ağıllı adam deyil. Siyasətdə küçədən gəlib siyasətçi deyil. Belə fikirlərin səslənməsi Moskvadan ona gələn tapşırıqdır. Paşenyanın bu açıqlanması Şuşanı Hadrutla əvəzləmək məqsədi daşıyır. Bu sözləri Ermənistan baş naziri Nikol Paşenyanın Şuşanın Azərbaycan şəhəri olduğunu açıq şəkildə etiraf etməsinin arxasında hansı məqsədin gizləndiyinə aydınlıq gətirərkən politoloq Cümşid Nuriyev deyib. Nikol Paşenyanın Şuşa şəhərinin türk şəhəri olmasını etiraf etməsi məqsədsiz deyil. Bilirsiniz ki, Azərbaycan Şuşa ilə yanaşı Hadrut qəsəbəsini də azad edib. Bu ərazidə ordumuz nəzarət edir. Paşenyyan isə Şuşanın türk şəhəri olduğunu dilə gətirməklə Hadrut əhalisinin 80-90%-inin erməni olmasına eyham vurur. Paşenyyanın bu açıqlaması bir tərəfdən daxili publikaya hesablanıb.